Salam, hörmətli izləyicilərim, xoş gördüm sizləri. Bu gün Masazır qəsəbəsində eksklüziv, birinci yalnız bizim səhifələrimizdə, kanallarımızda, saytlarımızda görə biləcəyiniz möhtəşəm təmirli, gözəl, üç otaqlı mənzilimiz. Mənzilimiz Masazır qəsəbəsində yerləşir. Əsas prospekt yolun üzərində 11 mərtəbəli binanın 8-ci mərtəbəsi, qanuni 3 otaq, təmirli, kupçalı mənzilimiz. Bir daha xatırladım, Masazır qəsəbəsi əsas prospekt yolun üzərində yerləşir. Kupçası var. 11 mərtəbə binanın 8-ci mərtəbəsində yerləşir. Qanuni 3 otaq, 2 yataq otağı, salon, mətbəx, sanitar qovşaq, hol, salondan ibarətdir. Qanuni 3 otaqdır. 2 balkonlu mənzildir, hörmətli izləyicilərimiz. Bu gördüyünüz evin, belə deyək, bir otağı, hörmətli izləyicilərimiz. Bura giriş hissədir. Zaten gördünüz evin, demək olar, giriş hissəsi, mətbəx hissə və sanitar qovşaq hissəmiz döşəmədən isitməli, hörmətli izləyicilərimiz. Bu evin salon hissəsi qəşəng. Buradan da balkona çıxışımız var. Görürsünüz, dekorativ lampalar, pərdələr, çil çıraqlar, mebellərimiz də azdan çoxdan var. Mənzildə, binada ümumiyyətlə qaz var, mənzildə qaz var, qaz xətti var, kombi var, radiatorlar var. Kim alsa evə köçsə, qazdan rahat, qazın təminatından istifadə eləyə biləcək. Salon hissəmiz kifayət qədər geniş, TV stand var. Gördüyünüz kimi göz oxşayan dekorativ lampalar, spot lampa, çil çıraqlar. Bu mənzilin balkon hissəsidir, hörmətli izləyicilərimiz. 2 balkondan ibarət, 3 otaqlı, 2 yataq otağı, bir salon, sanitar qovşaq və mətbəx. Bu isə evimizin bir yataq otağı böyükdür, böyük formada. Görürsünüz, tablolarımız da ev sahibi tərəfindən alıcıya hədiyyədir, hörmətli izləyicilərimiz. Evimizin qiyməti 137 min manatdan satışa çıxıb. Real müştərilərə təbii ki, qiymətdə endirim mütləq olunacaq. Bu da evimizin bir yataq otağı, böyük yataq otağımız. İndi isə mətbəxə daxil olaq, sizlər üçün təqdim edim. Giriş zaten belə döşəmədən isitməli, bax bu cür. Bax, bu giriş isə, bu giriş qapısı. Burada paltar şkafı üçün yerdə ayrılıb, rahat şəkildə şkaf yerləşdirilə bilər. Belə dekorativ tablolar. Burada bax belə bir lampalarımız, güzgü, paltar geyinmək üçün güzgümüz də var. Mətbəxə daxil oluruq. Mətbəximiz də kifayət qədər geniş. Mənzilimizin yaşayış sahəsi 90 kvadrat, qanuni 3 otaqdır. Mənzil kupçalıdır, ipoteka şərtlərinə tam uyğun vəziyyətdədir. Bax görürsünüz, burada mətbəx mebelimiz yığılıb. Mətbəxin özü də kermogranit mərmərdən əldə olunmuş döşəmə və altı döşəməli isitmə. Lampalar, çil çıraqlar öz yerində, hörmətli izləyicilərimiz. Buradan sizlər üçün göstərim. Kombi xəttimiz bax burada görsənir. Hal-hazırda da işləş vəziyyətdədir. Mətbəx mebeli də qəşəng, parlaq, akril markalı laminatdan əldə olunubdur. Spot lampalar, çil çıraqlar. Bir şey ki, bu evə sadəcə ağ mebeli alıb, bəyaz mebel alıb yerləşdirəcəksiniz. Qalan kombi, mətbəx mebeli, hamam tualet aksesuarları, pərdələr, lampalar, hər bir şərait yaradılıb evdə sizin üçün. Qanuni 3 otaq, 90 kvadrat yaşayış sahəsi, qiymət 137 min manatdan satışa çıxıb, qanuni 3 otaqdır. Bu da sanitar qovşaq hissəmiz, gözə oxşayan belə qəşəng sanitar qovşaq hissəmiz, döşəməsi təbii ki, yerdən isitmə, quruducu qoyulub, bahalı asma tavan, moydadır olsun, ündəc olsun, duş olsun, hamısı dekorativ dizayna uyğun şəkildə qoyulub və burada da duş kabin üçün yer ayrılıb, özünüz kim alsa duş kabin yerləşdirə bilər. Beləliklə, bir daha xatırladım sizlərə, Masazır qəsəbəsi əsas prospekt yolunun üzəri 11 mərtəbəli binanın 8-ci mərtəbəli qazlı bina, bina tam yaşayışlı, sakinlə dolu bir binadır. 3 otaq, 90 kvadrat, kupçalı, ipoteka yararlı vəziyyətdə mənzildir. Hazır kupçası var. İpotekası hazır olanlar buyurub müraciət eləyə bilər. Qiymət 137 min manat, real müştərilərə qiymətdə endirim olunacaq. Buyurun, hörmətli izləyicilərimiz, söz sizdə. Bu gözə oxşayan evimiz sizin xidmətinizdə. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.